Salam, hər vaxtınız xeyir olsun istəkli tamaşaçılar, xoş gördük sizi. Etiraf proqramı efirdədir. Mən inanıram ki, etiraf sevənlər bugün də ekran qarşısında əyləşiblər və qonağımızın kim olacağını fikirləşirlər. Deyilər, görəsən bugün qonağımız doğrudan mı səmimi olacaq, yoxsa yalandan? Doğrudan mı səmimi etiraflar eləyəcək, yoxsa yalandan? Amma inanıram ki, bugünkü qonağımız həmişə olduğu kimi yenə də tam səmimi etiraflarla sizin hüzurunuza gəlib. İndi isə qonağımı sizə təqdim etmək istəyirəm. Bizim qonağımız Respublikada çox tanınmış bir xanımdır. O xanımın bəstələdiyi mahnılar bütün insanların qəlblərini fəth edir. Və o xanıma mən böyük bir simpatiyam var. O xanım nəinki mənim, bütün bəlkə də aparıcıların, deyərim, dostudur. Və mənə öz bacım qədər yaxın olan, doğma olan, əziz insan, Əməkdar İncəsənət xadimi, Bəstəkarlar İttifaqının üzvi və sağlığında Bəstəkar Tofiq Quliyevin xeyir duasını almış Nailə xanım Mirməmmədli. Nailə xanım, xoş gəlmişsiniz. Günlə gəlmişsiniz. Bəli. Onda günlə də gələcəksiniz. Necəsiniz? Sağ olun, çox sağ olun. Nə var, nə yox? Neyinirsiniz? Mən sizi salamlayıram, bizi izləyənləri salamlayıram. Və çox şadam ki, yenə də sənin bu gözəl isti auranda mən də varam. Mənə gəl, bugünkü verilişimiz gözəl keçər. Gözəl keçəcək, qoy gülə alım əlinizə, ağır olar. Nailə xanım, siz özünüz gülsüz. Mən həməsə, məsəl üçün, telefon danışığında, biz evdə olanda mən həməsə Nailə xanım demirəm, Nailə deyirəm ona. Yəni ki, biz bacı qardaşıq, ikimiz də əkizlərik və onun üçün də bizim bacı qardaşlığımız əvvəldən bu gedir. Və bu güllər qədər, necə deyim, siz gözəlsiniz. Güldən də gözəlsiniz. Allah sizə bu gül kimi yaraşıqlı bundan sonra ömür versin, balalarınızı xeyrin bəhrin görəsiniz. Amma test olmayasınız heç vaxt. Həm məşəb, belə təravətli qalasınız. İlham qardaşım, sənin də ailə həyatın, sənin də öz şəxsi həyatın, balalarının belə gül kimi gözəlliyi olsun, ancaq ömrü qısa olmasın. Ömrü neçə qat üstünə olsun. Amin, sizlə var həm. Əyləşin. Nailə, mənim canım, necəsən? Şükür Allah, buna da şükür. Özü necə hiss edirsən? İndi yaxşıyam, şükür Allah, hər şey yaxşıdır. Normal. Həm. Axarda düşüb hər bir şey. Demək olar ki, artıq yoluna düşüb. Evlatların necədir? Evlatlarım, keçən il mənim üçün biraz ağır idi. Biri bitirdi universiteti, maliyyə fakültəsini, oğlum bitirdi. Qızım daxil oldu keçən il. Maşallah. Çox çətin idi mənim üçün. Keçən il demək olar ki, heç istirahat eləmədim. Eyb yoxdur. Ancaq elə gözləyirdim ki, qızım da ali məktəbə memar dizayner olmaq istəyir. Ora daxil olsun, mən biraz ələkbərə qədər, balacaya qədər biraz istirahat eləyim. Maşallah. İndi biraz rahat nəfəs alıram. Şükür, şükür, şükür. Balaca ələkbər neyinir? Ələkbər gəhb bir sənəti seçir. 8 yaşı. 8 yaşı. Hər gün bir sənət istəyir. Ömür nətis keçir, Nailə. Ömür nətis keçir. Yaş yarım idi də. Yaş yarım idi. Bay, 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 bay. Doğrudan da insan papağı fırlayırsan, gəlib keçir hər bir şey. Mənə bildilər ki, bu günləri qonağımız sən olacaqsan. Ona görə də Facebookda qəşək suallar gəlir. Mən istəyirəm o suallardan verək. Bax, mən bu günləri dəvət elədim ki, Nailə, gəl etirafa. Özüm danışdım da, söhbət elədik. Amma nə sən demədin, nə də mən demədim ki, gəlib burada nə danışacaq. Açıq etiraf elə. Heç fikirləşdin ki, bugün gedib orada nə etiraf eləyəcəm? Bir şey var da, mən etiraf deyəndə mənim elə hər dəqiqəm etirafdır. Məndə heç bir şey gizlin deyil. Hər şey açıqda, aşkardadır. Ancaq o ki, qaldı məsələn ailə sözünə, ailə söhbətinə, onlar ailədə də qalmalıdır da mən elə gəl. Çox da onları cəmat bilməsə yaxşıdır. Ümumiyyətlə, mən hərdən baxıram, hərdən elə verilmiş olur. Mən baxım, çıxmır. Elə danışırsan ki, elə bir qəlbə, sənin ailəndə bəyəm gizli söz qalıb ki, heç bir gizli söz yoxdur. Sənin ailəndə ona hamı bilir onsuz da. Məsələn də, olur da ailədə söhbət, məsələn, tutaq ki, məsələn, nə bilim, nəyi deyim? Nəyi deyirsən, məsəl üçün, deyə, axamısın, bilirik. Yox da, bir də gördün ki, məsələn, mən oğlumu danlayıram, falan dostla oturub durma, məsələn. O işdə, o təbii. Bir də görsən ki, qızımdan soruşuram, məsələn, telefonu işlətməsi, ona qadağa qoyuruq da biz. Qızımdan soruşuram ki, bugün imtihana gedəcəksən, onda telefonu apar, aparmadın, niyə aparmadın, bir də... Xırda burada söhbət, bir də görürsən, belə xırda söhbəti elə böyüdüb, şişirdib, efirə çıxardırlar ki, elə ona rəng verirlər. Onu da deyim ki, bizim bir tanışımız var, onun qonşusu məsələn deyir ki,
yoldaşı deyir arvadına, bax ha, bax çıxarım verilişlərdə, biabır eləyərim səni də özümü də. Hə, onu demək istəyirəm, heç vaxt ailəmizdə olmayıb. Ya da ailədə nə ola bilərdi? Elə ola bilərdi ki, ər qadını döyərdi, söyərdi və yaxud da nəsə, amma Hikmət elə ərlərdən idi ki, Hikmət... Bir şey də vardı, mən onu baxışından başa düşürdüm də. Hikmət bir dənə belə baxanda, Nailə deyir ki, hə, Hikmət başa düşürdüm, mən də deyim ki, ay Nailə, Hikmət sənə bir söz dedi bəyə. Bizdə bilsiz necədir, bax, mən onu deyim. Bir də görürsün, bizə təzə məsələn müğənni gəlir, ya qonaq gəlirdi. Tutaq ki, rayal arxasında, məsələn, mən oturmuşamsa, Hikmət gəlib burada əyləşirdi, ya əksinə məsələn. Mən hiss eləsəydim ki, arxam Hikmətədir, o dəqiqə yerimi dəyişirdi. Fikirləşirdilər ki, biz yəqin özümüzü onlara göstərdik. Ancaq əksinə belədir, bizdə o qədər bir-birimizə qarşı hörmət olub ki, ilk gündən. Biz, məsələn, heç bir sözü ailədə söz də olsa, onu açıb ağartmamışıq. Onu yarım sözdən bir-birimizə başa salmışıq, başa düşmüşük və səlam. Mənim indiyə nə qədər yadıma gəlmir ki, Allah ölənlərə rəhmət etsin, qaynanamla bir evdə yaşamışam. Hələ ikimizi bir yerdə Hikmət məsələn nəsə bir söz desin. Təzə ailədir, yeni ailədir, gəlirəm, yeni qanun, bu ola bilər. Ancaq çalışmışıq bir-birimizə uyuşaq. Hələ elə bir hadisə bizdə baş verir. Allah rəhmət eləsin sənin anana. Deyirdi ki, Hikmət mənəçin, deyir ki, kürəkən deyil, Hikmət mənim oğlumdur. Nailə gəlindir. Nailə gəlindimdir. Çox vaxtı, əziz tamaşaçı, açıq etiraf edirəm ki, çox vaxtı mən Nailədən tez-tez küsürdük həməşə. Tez-tez küsəndə zəng vırırdım, Allah rəhmət eləsin, Hikmət götürürdü telefonu. Deyirdi ki, mən sizin işinizdə qarışmıram. O bacın, o da sən özün bilərsən. Nailə, gəl qardaşınla özün danış. Allah hamd olsun. Anda bizim kisməyimiz nə istə olurdu? Yaradcılıq sizində. Ancaq yaradcılıq. Bəli, çünki bizim nə başqa sözümüz ola bilərdi. Amma bugündə mənim bütün xeyir şərimdə Nailə mənim həmişə sağımdadır. Nailə ya solumda, ya sağımdadır. Çünki mənim ən hörmət elədiyim, ən istədiyim Nailədir. Amma Nailə, açıq etiraf edirəm ki, deməli, Hikmət rəhmətə gedəndən Nailə özün öldürür ki, bizə gəl. Mən gəlib onların qapısından keçirəm, amma onlara getmirəm. İnan Nailə, gələ bilmirəm. İnanırsan mənə. Onu başa çıxa bilmirəm, nəyə görə? Nə bilim, bilmirəm. Bəlkə də bir dəfə gəlsəm, alışaram. Bəlkə də iki dəfə gəlsəm, alışaram. Amma gələ bilmirəm. Elə bilirəm, gələcəm qapını yerində. Həmişə Hikmət açıb qapını üzümə. Mən indiyənə qədər ya oğlum, ya qızım qapını açarla. Bəli, sizin qapı həmişə açıq olur. Açmaq istəyəndə mən ayağa qalxıram, elə bilirəm Hikmət gəlir. İndiyənə qədər o instinkt məndə qalıb. Yəni, demək istəyirəm, onsuz da evdə heç nə dəyişməyib. Sadəcə olaraq onu şəkilləndirmişəm. Mənə açıq etiraf edirəm, heç gözləyirsən Hikməti hərdən? Əlbəttə, nəinki gözləyirəmi? Hərdən elə şey olur ki, məsələn, əlimdə tutaq ki, uşağın diplomu dayanmışam, susda alıram, oturmuşam. Tutaq ki, başa düşürlər ki, hə, bilsəydi yaxşı olardı. Səlim, sən bilmirəm, amma ona əyandı. Elə hadisələr çox olur. Yəni, bu yaxında mən Hikmətin Azərbaycan mahnısını orkestrda notlarını yazdıq, verdik, payladım hamısını. Uşaqlar ifa edirlər, çox gözəl bir orkestr yaratmışam, o vaxtda danışarıq. Və fikirləşirəm ki, ay Allah, sağ olaydı, eşidəydi. Bu Azərbaycan möhtəşəm mahnıdır da, Vüqar Əhmədin sözlərində, bunu Mələxamın ifasında, bunu eşitsəydi, qanad açardı. Çünki o, öz yaradıcılığına qarşı çox həssas idi, çox sevirdi sənətini. Çox, çox, çox. Ona görə deyim ki, Nailə, o bir klipiniz var idi, orada deyirdin ki, balaların xoşbəxt olacaq. Doğrudan mı indi balaları xoşbəxtdir? Mən buna görə çalışıram, ancaq şükür ay Allah. Allah məni bu sarıdan elə bir yaradıb, balalarım sözə qulaq asandı. Nailə, talih yolları verişim var idi, Hikmətlə bir yerdə gəlmişdiniz. Mən səni heç vaxt ondan indi də ayırmıram. Çünki mən elə bilirəm ki, bu dəqiqədə o da əyləşib, o divanda. Onun üçün də gəl bir... Efirə tamaşa edək, ondan sonra söhbət edək. Buyurun. Bir canda cüt, ürək olub döyün. Sətirlərdə, nəğmələrdə göründük. Bir paydik, iki yerə bölündük. İzlərini sorur məndən küçələr. Üzdü məni bu niyə necə?
geceler. Ağır olur sensiz uzun geceler. Bile gitmey varıydı mı? Bile gitmey varıydı mı kısmetimizde? Nağmelerin yaşayacak her zaman, balaların hoşbeht olacak inan. Gidişine ağladı elin olan. Ben gittim dediğin o sonuncu söz, seslenir kulakta yaşarır bu göz. İndi döz Nailem dedin, indi döz. Bile gitmey varıydı mı? Bile gitmey varıydı mı kısmetimizde? Tekçe sene bağlanmıştım, sevmiştim. Dara düşsen yüreğimi yemiştim. Sene gelen mene gelsin demiştim. Eşkin mene dünya boyda paydı. Sen saydığın saydın, feley ne saydı? Ah nece kıydı bizi ayırtı. Bile gitmey varıydı mı? Bile gitmey varıydı mı kısmetimizde? Nağmelerin yaşayacak her zaman, balaların hoşbeht olacak inan. Gidişine ağladı elin aman. Ben gittim dediğin o sonuncu söz, seslenir kulakta yaşarır bu göz. İndi döz Nailem dedin, indi döz. Bile gitmey varıydı mı? Bile gitmey varıydı mı kısmetimizde? Verilişin baş sponsoru Kapsiyalla Perde ve Tül Merkəzidir. Ben onu doğma bilirdim özümün. Seni çok istiyordum. Ancak onu senden de çok istiyordum. Açığı. Hamı elindirdi. Çünkü o həmişe sülh yaradırdı. Mehribancılıq yaradırdı. Heç vaxt heç neyə qarışmırdı. Heç vaxt heç neyi şirtmirdi. Bir söz olanda sən şirdən de deyirdin, alə bəhsidə.
Nalibəsi də. Xoşu gəlmirdi onun. Hə? Kimdənsə ya pis danışma, özü bilər, Allahı bilər. Elə də bu bizdə elə əlçədə qoyub, indi də elədirlər. Özü bilər, Allahı bilər. Artıq neçə ildə hikmət yoxdur? Bu il 6 il oldu. 6 il. Bəli. Yəni, əməkdar incəsənət xadimi rəhmətə gedəndən sonra verdilər? Bir həftə əvvəl. Bir həftə əvvəl. Yenə də bildi də. Yenə də bildi də, şükür Allah. Bildi. Bax, bugün bir ana sevdiyi bir insandan, sevdiyi bir yarından, sevdiyi bir ərindən, sevdiyi bir arxasından ayrı düşən bir anan ailə özü necə hiss edir ümumiyyətlə? Bilirsiniz necədir? Bahar... Mənə elə gəlir, elə belə də olmalıdır. Hər dərd ki, adamın başına gəlir, ya inanmadığım məsələn vaxta, bir vaxt məsələn kimisə birdən yoxluğunu görürsən, birdən itirirsən. Mənə gəlir, hər bu sınaqlardan keçə-keçə insan gəlir Allaha hər dəfə yaxınlaşsın. Məndə belə də oldu. Allahıma yaxınlaşmaqla mən çox şeyləri dərk elədim. Çox şeyləri başa düşdüm. Məsələn, əvvəllər tutaq ki, elə adam var, olub bilirsən özün bizdə. Bəli, olur da elə bir şey. Bəli. Tutaq ki, deyirdilər ki, görəsən neynədi ki, bunun evladını Allah aldı. Bəli. Görəsən neynədi ki, bunun başı ilə dərdlə nəmişir. Bəli, bəli. Ancaq sonra mən özüm, qurban olduğum Fatımi Zəhradan özümü heç bahəm də tuta bilmirəm. Bəli. Bəli. Amma o necə olur ki, evladını birdən itirir, o cür saf, o cür təmiz adam. Bu Allahın sınağıdır. Bəli. Təsəvvür etsən, mən indi haradasa... Nəinki evladlarını, nəvələrini, hamısını... Mən indi təsəvvür edir, bunları dərk elədiyicə, başa düşdüyicə, mən artıq fikirləşirəm ki, mən bundan haradasa demirəm ki, fəxr eləməliyəm. Ancaq yox. Allahın nəzərindəyəm də deməli. Deməli, Allah məni saflaşdırmaq üçün məni hər dəfə sınağa çəkməklə, hər dəfə məni özünə bağlılığını yoxlamaq üçün sınağa ki, çəkir. Bu da mənim üçün böyük bir şeymiş. Bəli. Onsuz da hamımız bu dünyadan gedəcək. Heç kim qalmayacaq. Bayaq baxırdıq, oradakı baxışlarıma baxıram, hərdən evdə məsələn köhnə şəkillərə baxıram. Çox belə saf, təmiz, belə... Neçə yaşım olsaydı da, 46 yaşında itirmişəm də hekimət. Bəli. Baxmayaraq 46 yaşında artıq axıl bir qadın idim, amma... Baxışımdan bilinir ki, məsələn, mən çox şey axırı, mən iki başda sözü başa düşmürdüm. Məsələn, bir sözü deyirlər, o biri sözün mənasını, elə şey başa düşmür. Çünki ata evindən hikməti görmüşəm, bizdə də nə olur, hamısını üzə demişik. İndi də mənim xətrimi hərdən yaxından mənə tanıyanlar, ona görə çox istəyir ki, bir xasiyyətim var, nə fikirləşirsən, adamın üzünə deyirsən. Deyirəm, niyə üçün mən haqq kiməsə deməliyim, o çatdırmalıdır, elə bir dəfə eləyim. Ancaq indi mən baxışlarıma baxıram, o əzabı, o çəkdiklərimi heç kim bilmədi də, məsələn, bu 6 ildə nə oldu? Görürsən, tək sən deyirsən ki, sizə gələ bilmədim. Çox adam gəlmədi. Çox adam, bəli. Çox adam gələ bilmədi. Çox adam gələ bilmədim sözü ilə gəlmədi. Ayrıca, kimsə onu bəhanə tutdu. Ancaq mən həmişə oturdum, durdum, namaz edim ki, ayıl, eyb yox, mənə kömək onlardan lazım deyil. Allahdan. Sən məni arxa dur, sənin ətəyində, bax, təsəvvür edirəm, ətəyində namazını qılıram, Allahım. Sən mənə elə özün kömək ol. Onlar eybi yoxdur. Köməyi lazımdır. Tək mani olmasın. Ayrısın. Elə də oldu. Deyirlər, Əzrail bala paylayır. Deyir, balama dəyməsin, balasını istəmirəm. Yəni, köməyi lazımdır. Yox, elə də oldu. Artıq bilirsiniz, artıq öyrəşmişəm o barədə ki, məsələn, bir iş olur, artıq özüm otururam axşam, hamısı yatandan sonra uşaqlar. Otururam axşam mətbəxtə, bir çayımdır. Fikirləşirəm, hə, filan iş belə oldu, filan çətini bir, bunu mən necə eləyə bilərəm? Əvvəl cüt otururduz mətbəxtdə. Məsələn, fikirləşirəm ki, bunu mən, yəni mən kiməsə ağız açmalıyam bu işimə görə, sonra deyirəm, yox, bunu özüm eləməliyəm. Özüm gedirəm, eləyirəm. Bir də görürsünüz, məsələn, elementar bir şey deyim də, arendaya, orkestrın arendası üçün bir yer axtarım. Mənə dedilər ki, gəl gedək, filan kəsindən tanış eləyim, onun, məsələn, tax ki, elə bir yeri var ki, həm də rayal var orada. Axşamlar orada toy olur, şadlıq evidir. Ancaq gündüzlər məşq eləyə bilərsin. Keçdim, mən niyə gedib onu ağız açmalıyam? Puluna minnət, gedim, verim.
Hiç özüm görünmeyeyim. Orkestradan administrator göndərim. Bu onun pulu ged oranı arendaya götürdü. Bəli. Lazım deyil mənə. Artıq kimsə mənə nəyə görəsə ya istəmirəm birisiz yazığı gəlsin demirəm. İstəmirəm mənə acısınlar. Çünki mən istəyirəm hər dəfə istəyirəm uşaq vaxtdan var deyə bu xasiyyət əkslərdə var. Bəli. Hər dəfə sübut eləmək istəyirəm ki mən bunu tək bacararam. Bəli. Baxmayaraq tək qadınam mən bunu bacarmalıyam. Bizim elə analarımız var ki mənim öz qaynanam Hikmet 8 yaşında atasız qalıb. Hər uşağın 8 yaşı gələndə o qorxurdu. Hər dəfə də məsələn baxırdım onun anasına, anası hörürdü saçını, ağ idi, bax mənim saçım kimi. Ağla qaranı hər dəfə hörürdü, hər dəfə fikirləşirdim ki, tək qadındır da. Ay, doğrudan adam belə başqa cür baxır onlara. Hörmət bilsin, aşağıdan yuxarı baxırsan da elə insanlara. Bəli, bəli. Çox istərdim ki, bax indi də məsələn bütün qadınlarımız Allah xoşbaxt eləsin. Heç kəs bir vaxt amin, ailədən amin, getməsin başın üstündən. Sən də Allah ailənin başın üstündən əski eləməsin. İlahi amin, ilahi. Ancaq var elə qadınlar, məsələn bir də görürsün məni görəndə deyirlər ki, bax səndən o stimulu alıram, baxırım sənə, keşəm yox, mən niyə bacarmamalıyam ki, bacarmalıyam. Ən əsas odur ki, qız xeylarımın sənəti olsun. Bəli. Mənim sənətim olmasaydı, mən təsəvvür eləmirəm, mən neyini yerdim. Ancaq yenə hərdən fikirləşirəm, öz-özümə deyirəm ki, yox, onda da çıxış yolu tapacaqdım. Məsələn, kimisə uşağına baxmağa, kimisə xoraydı, o heç də ayıb deyil. Çörək kazanmaq ayıb deyil. Halalım üçün, halalım üçün bacardığım işdən, paltar da tikə bilirəm, bacardığım işdən əlimdən nə gəlsə onu eləyəcəkdim. Yaxşı ki, Allah ölənlərimizə rəhmət eləsin. Kimin valideyni varsa Allah, Allah. Ailəsində qoysun, ailəsindən əski eləməsin. Mən valideynlərim yaxşı ki, mən oxudur. 19 il mən təhsil almışam. 2 ali məktəb təhsili, bir də 11 illik Bülbül adlı musiqi məktəbi. Mən fortepiyandan dərs deyirəm, bəstəkarlıqdan dərs deyirəm, nəzəriyyədən dərs deyirəm, vokaldan dərs deyirəm, dirijorluqdan dərs deyirəm. Görün neçə cürə fənni, fakültəni mən bitirdim ki, elə bil ki, Allah özü məni bunu qismətimə yazır deyə. Buranı da bitir, buranı da bitir, buranı da bu fakültədə, bu fakültədə. İndi hansı fənnə istəyirsən mənə zəng edirəm, mən onu bacarım. Ondan da dərs deyirəm halalımla. Bəli. Yaxşı ki, bunları oxutdura bilirəm. Bir dənə o idi mənim dərdim, fikirləşirdim. Neyini yerəm, mən bunları necə oxutduracağım? Yaxşı ki, bacardım. Amma çətin olmur ki, ümumiyyətlə, məsəl üçün, indi qadınsız da, məsəl üçün, qadın baxmadı, indi bir ana kimi ola bilər, amma ana həmi qazansın, həmi evladın tərbiyəsi ilə məşğul olsun, həmi nəzarət eləsin, həmi bazarlıq eləsin, həmi belə bir hamısı, bürsən, o qadının axı çiyini doğrudan da zərifdir də, amma doğrudan da o zərif çiyinlərdə nə qədər böyük yük var, heç bəlkə də hansı bir kişi qaldıra bilməz o yükü. Və çətin olmur sənə o. İndi öyrəşmişəm. Bax, bu dəqiqə öyrəşmişəm. Bir şey də var. Hikmətdən bir il sonra mən bir qadınla tanış oldum Şahnaz adında. Lənkəranlılar bilirsin. Hə, bilirəm. Bu anabala ilə o qədər isnişdim, mehriban oldum ki, elə tək qaldığım üçün onları da gətirdim yanında ki, bir qalırıq, indi də bilirsən. O Şahnaz elə bil bu uşaqların, məsələn, hansısa bir işini mən görmürəmsə, kimsə evdən tez çıxdı, kimsə evə gec gəldi, evdə olmuramsa, onu mənə başqa yolundan başa salır ki, mənim adım olmasın, belə bir iş var. Aha. Mən də güya kimdənsə eşitdim, kimdənsə gördüm, helə elə, helə elə, indi baxala bilərlərə bizim sirrimizi. İndi elə elə, helə elə, onları o yolu, düz yolu gətirtdirdim, çıxartdırdım. Şükür Allah. Yenə yaxşı ki, o qadın mənə çox kömək oldu o barədə. Bəli, bəli. Bacımın öz ailəsi var, qardaşım məsələn özü deyil. Hələn öz ailəsi. Hə, olmur da, heç cürə olmurdu ki, məsələn, bir yerdə yaşaya bilək, ya onlar kömək. Ancaq bu qadın elə bir ki, o da təkdir, tək qadın böyüdüb də öz qızı ilə oğlunu. Elə bir-birimizə həyan olduq da o barədə. Düzdür. Çox kömək oldu. O həyat təcrübəsi var idi ona görə. Hə, məndən yaşca böyüdü, ancaq çox elə bacım kimi onu çox istəyirəm. Allah can sağ olsun. Sağ olsun, Allah onu kömək olsun. Bəli, ümumiyyətlə, neçə bacı qardaşsınız? İki bacı, iki qardaş idi. Böyük qardaşımı bir ili çıxdı, keçən il iniş il itirdik, oktyabr ayında. Allah rəhmət eləsin. Bir də yeznəm idi də, qardaş qədər çox sevdiyim bir yeznəm də var idi. O da ondan sonra, 40 il çıxandan sonra dalbadal oldular onlar da. Elə bacımın həyat yoldaşı. Bacımın həyat yoldaşı. Tale elə gətirdi ki, ikisi də xəstə. Xəstə idi, heç cürə. O Allahın qəziyyəsidir də. Yəni, bir vaxt deyildi. Əlac olmadı. Hə, heç cürə kömək ola bilmədi həkimlər. İndi bir qardaşım, bir bacım var. Allah saxlasın. Sağ ol. Onlar səndən böyük yoxsa kiçik? Böyüdülər, mən son beşiyəm. Son beşiyəm.
Son beşliyim. Elə bil ki, atam, anam mənlə çox olublar da, nəinki onlarla. Hə. Çünki onların vaxtında, onlar dalbadal anda olublar, 2 yaş araları var. Ancaq bacımla mənim aramda 14 yaş fərq var. Onların vaxtında atamla anam, məsələn, gəzib o vaxtı Kislovodskı gəzirdilər, Soçini gəzirdilər, hana. Ancaq mənim vaxtında biraz qocalıblar, mənlə olublar deyənə. Elə bil, mən başqa cürə böyüdülmüşəm. Onlara nənəm, babam baxıb da, onlar tamam başqa cürə. Allah rəhmət etsin anam. Dedi, ay İlxan, ay bala, sənə qorban olum, ay bala, qadan alım, ay bala. O qədər məni çox istəyirdi, indi istəməsin. İndi istəməsin. Həddindən artıq, hə. Sən kim çox istəməsin? Allah and olsun, nə bilim, heyf o günlərdən. O günlər heç vaxt inanmıram geri qayda. Oturub, danışıb güldüyümüz günlər, qabağımızda çay içirdim. Nailə, nə yüz var yemeyə? Tüşbərə var, kutab var, bəh, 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 bəh. Buradan çıxırdım, üz alırdım ora. Açırdıq süfrəni, açırdı deyəndə görürdüm, artıq açılıb süfrə. Düşbərə kutabın, aynı ailə, bəsdir, tay düşbərə, hər şey. Ey, nə bilim, Allaha qurbanım. Yürüşürdük Faik ağa, Mələ xanım. Bəli. Çox, məsələn, yaxın dostlarımız, ailəvi yığışıb otururduq. Heç yaradcılığa aid də olmasa, elə belə özümüz üçün oturub söhbət edirdik. Bilirdik ki, bizim münasibətimiz o qədər səmimi dəymiş. Bilirdik ki, elə yaradcılıq da olmasa söz tapılır da söhbət eləmək. Deyirdik də, gülürdük də, danışırdıq da ləzzət alırdıq. Gəl, Zemfirə xanım Qafarovanın səni haqqında ürək sözlərinə qulaq asaq, ondan sonra söhbətimiz davam edir. Bir dənə söz deyim də onda. Zemfirə xanımı, mən ayrı cürə həm də bizim münasibətimiz var. Bizim atalarımız da rəhmətliklər, əlik dostu olurlar. Həsən Akverciyev rəssam olub onun atası. Allah rəhmət eləsin. O mənim şəklimi də 12 yaşında çəkib. Mən elə körpə idim. Hələ onda Zemfirə xanımı tanımırdım. Bizim atalarımız deməli dost olduğundan sonra da mən ali məktəbə, konservatoriya daxil olanda da mənə dərs deyib. Həm də hikmətə dərs deyib. Bu yaxında da özü, məsələn, biz görüşdük ondan, dedi ki, məni qəbristə apardı. O mənim ürəyimdə qalb ki, mən Azərbaycandan getdim arada Türkiyədə işləməyə. Hikmət mənə dedi ki, diplom rəhbərim ol, mən ola bilmədim də gedməliydim. O mənim ürəyimdə qaldı, gəldim, ölüm xəbərini işlədim, məni qəbristə apardı. O qədər səmimi, gözəl insandı da. Bilirəm, bilirəm. Buradan salamlarımızı da deyirik ona və onun müsahibəsinə qulaq asaq. Etiraf verilişi doğrudandır. Mən çoxdan izləyirəm bu maraqlı verilişdir. İlxan müəllim çox gözəl aparır bu verilişi. Sevindirici aldır ki, bugünkü verilişin qəhrəmanı, bəstəkar, musiqişünas Nailə Mirməmətlidir. Nailə Mirməmətli mənim üçün çox doğma bir insandır. Çünki mən onu uşaqlıqdan tanıyıram. Hələ Bülbül adına məktəbdə o oxuduğu zaman mən o zaman onun solfeccio müəllimi olmuşam. Sonra konservatoriyada oxuyub, Bakı Musiqi Akademiyasında. Burada da mən onun müəllimlərindən biri, yəni ki, musiqi tarixi fənnindən dərs demişəm. Və bu tələbəlik illərində özünü həmişə çox aktiv, çox düşüncəli, öz profesionalizminə çox böyük dəyərlə, ciddiliyi ilə yanaşan bir tələbə kimi özünü göstərir. Mən deyə bilərdim ki, onun ən çox yaracılığının böyük və dəyərli hissəsini vokal musiqisi təşkil edir. Və bunların içərisində mahnılar, romanslar var. Bu mahnı və romansları o Azərbaycan şairlərinin sözlərinə əsasən yazır. Ümumiyyətlə, şairlərlə onun çox gözəl ünsiyyəti var. Nailə xanımın həyatı nə deyim sizə, hasant da olmuyor. Çünki Nailə xanımın böyük faciələr yaşadı. İndi də mən Nailə xanımı görəndə onu hikmətsiz təsəvvür elə bilmirəm. Amma Nailə xanımda nə qədər güc, nə qədər iradə, hətta mən deyərdim ki, belə qəhrəmanlıq xəsiyyəti var ki, o bu faciələrdən sonra özünü itirmədi. Ya çalışır, daima çalışır, daima əsərlər yazır. Mən Nailə xanıma can sağlığı, uzun ömür və yeni-yeni müvəffəqiyyətlər arzulayıram. Verilişin baş sponsoru Kapsiyalla Pərdə və Tün Mərkəzidir. İndi bu Facebookda gələn sualları mən oxuyayım, ondan sonra. Sənə həmdəm olan insan var. Yoxsa yeganə həmdəmin
bestelerinde. Hem de o baradaki adam kimlense bölüşsün, kimlense öz məsləhət alsın o barədə. Yəqin ki de. Təbii ki o barədə deyil. Mən məsələn hikməti xasiyyətinə o qədər bələd idim ki. Mən indi də məsələn tək oturub fikirləşəndə ki mən bu hərəkəti eləsəm ya falan işi bu yolla eləsəm belə olar, belə olmaz. Mən bilirəm ki o nə məsləhət görərdi. O nə cür deyə bilərdi. O cür də hərəkət edirəm. Ancaq belə bölüşməyə qalanda elə evdə Şahnazla ya bacımla belə bölüşürəm. Başqa yox. Mən rəfiqəm yoxdur. Bilirəm. Bilirəm. Bəli, belə bir şey var ki, çox vaxt hamımız bu kəlməni, bu sözü işlədirik ki, dərd əlindən istəyirəm baş götürüm, qaçam. Bu söz sənə çox yaxındır, yoxsa? Bu söz, bilirsən necə deyirəm? Olsun, hamı deyir bunu çox vaxt. Aciz adamın sözü deyir. Ay, sağ ol. Dərd var, hə, başımı götürdüm, qaçdım. Təsəvvür elə, mən o dərddən sonra başımı götürüb çıxıb geçdim. Bu uşaqlar nə olacaqdı? Ay, sağ ol. Biz əkizlərdə adaptasiya olmaq çox güclüdür. Çox. Hər bir şəraitə. Bəli, bəli. Ağılla, düşüncə ilə, götür-qoy eləmək ilə. Mən həmişə bunu deyirəm də, bunu həmişə itiraf eləmişəm ki, burada indikindən uzaq palatka qurulur evlərdən iraq. Həyət, küçədə palatka qurulur. Bu tərəfdən onları qoyurdum, qadınlar məclisi deyək. Başım bağlı, otururdum maşına, oğlumu aparırdım müəllim yanına hazırlaşmağa ki, instituta girməlidir. Onun günahı yoxdur. Hikmət istəyir daxil o ali məktəbə daxil olsun. O momentdə mən məsələn özümə qapılsaydım o anda, təsəvvür elə, dərd əlindən özümü döysəydim, öldürsəydim, durub çıxıb getsəydim harasa tək başına. Mən onda öz ağlımı toparlamaq üçün təsəvvür eləmirsən necə çətin deyə bu. Adam özünü toplamaq üçün. Nə qədər mən ağlamağı unutmuşdum, mən nə qədər o situasiya uyuşmaq üçün mən neyinə məliyəm? Ağılla, mən bunu belə eləməliydim, bunu belə eləyərdi hikmət, bunu bu cür olamalıydı, bu belə. O momentdə məclisi də yola verdim, heç kim onu eləməz, məsələn, qadın 40-ına qədər qəbristə getmir. Bəli. Mən gözlərimin suyunu silə-silə hikmətin qəbrinə gedirdim ki, 40-ında onun qəbri hazır olmalıdır, çünki o hikmət Mir Məmməd. Bəli. Gedim o daşa baxırdım, özüm də çəkə bilirəm, qıraq bıcağını düzəldirdik, nə inirdik, düzəltdirirdim, elə yox belə, evdə gəlirdim o stendi şəkillərini düzəldirdim, ramka gedib alırdım. Çox vaxt açqı ilə səhər tezdən sübh namazına yaxın saat 5-ə işləmiş belə, bir də görsən, gedirdim dəniz qırağında nəfəs almaq üçün bir az hava aldım, nəfəs aldım, onda da tanıyırdılar, oranı silib süpürənlər, ya kimsə keçirdi, kimsə idman elədi, o açqı ilə də başı bağlı tanıyırdılar, elə bildilər özümə qəst eləməyə gəlmişəm. Kinali xan, dərd hamının başına gəlir. Haradasa gülümsünürdüm, ürəyimdə fikirləşirdim. Yox, mən belə aciz adam deyirəm. Allah məni yaradıbsa, Allah məni saxladısa, mən bunu eləməliyəm. Bu yük mənim artıq çiynimdə, mən bunu eləməliyəm. Heç kimdən bölüşmədən, tək başına. Ələ, bir söz demək istəyirəm, amma bura etirafdır da, tam səmimi. Mən sən xasiyyət öbələdim. Və bilirəm. Amma etiraf olduğu üçün bizə milyonlarla tamaşaçı baxır. Mən inanıram ki, o tamaşaçıların da bəzilərinin demək olar ki, 90%-ın ürəyini keçirdə bu söz. Və bu sözü də mən ərk edirəm, dilə gətirirəm. Ümumiyyətlə, heç yəni, tamamilə də bundan sonra ailə qurmaq fikrin Bu sual mənə o qədər adam verir, ay Allah. Valla, mən onu işitməm. Bilsin nə barədə, ərk edib, görmüşsün, mən necə çətinlik çəkə-çəkə bunu dedim. Yəni, hər adam ürək eləmir, deyir, o düzdür. Çünki, hə. Elə bilirlər, çox belə əzazil adamın bir... Bir şey var da, bax, səmimi danışaq da, İlham, heç elə bilək ilə ikimizik. Hə də. Bu döyən olsaydı, söyən olsaydı, bu məni incidən olsaydı. 25 il mən bu insanı böyüklərdən üzr istəyirəm. Bu insanı tanımışam. 25 il bizim ailə həyatımız olub. Mən onu necə körləyə bilərəm? Qoy elə-elə də qalsın da mənim yadımda. Heç istəmirəm. Heç. Tamamilə. Bir şeylə deyim ki... Yəni, birdən ola bilməz ki... Yo, yo, tamamilə ola bilməz. Heç ağlıma gəlməz. Yəni, bizim arxiv silinmir. Artıq oğlumun elə yaşadı ki... Arxiv silinmir.
Çünkü nöşün kadınlar var ki, kızın yerbe yer eləyir, oğlun yok, evlendirir ve deyir ki, artık ben öz misiyamı yerine getirdim. Ben nevini bir seneci gözləyirəm. Ben sonra uca ona həsr edeceğim de artık ömrümü nevelerime həsr edeceğim. Hem de oğlumun elə yaşında, oğlumun elə xasiyyəti var ki, evde bizde öz kodu var onun internetinin. Biliyor musunuz? Benim de Facebook'um var, hiç yakın da durmaram. Özüm ne için sesimi çıxartmıram? Bu mənə lazımdır. Ayıb da deyil. Mənim öz məsələn səhifəm olsun, girim saytlara baxın, başım da çıxır. Bunları eləyə bilərəm. Ancaq evdə qız böyüyür. Ona görə mən də səsimi çıxartmıram. Məsələn qız deyir ki, mama sinifkomuz bizə memarlıqdan da rəsimlər göndərib, mən açmaq istəyirəm olan dinlə Cavidana eləsin də. Deyirəm git qardaşına icazə al. O qardaş da deyir ki, bu dəqiqə mən açım, lazım olan şeyləri sənin üçün çıxartdım. Bax. Ey Allah. Ancaq özün kodu bilmə. Yani demek istedim, ben istedim oğlumun xasiyyeti belə də qalsın. Mən istemiyorum, onlar mənimlə necə fəxr eləyirlərsə, istemiyorum başqa cür. Demirəm bu ayıbdır. Elə ailə var, elə qadın var ki, doğrudan da tək başına mümkün olmaya bilən bir şeydir. Bəli, bəli, bu ayıb deyil. Yox, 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 ayıb deyil. Niyə ayıb olur? Kimsə var cavan yaşında tək qalır. Kimsə var məsələn elə yaşlıdır ki. Hər hənin öz psixologiyası var. Ancaq məndə həm ona görə ki, onun familiyası elə bilə adam deyildi də o. Bəli. O tanınmış adamdır. O qədər mənə bağlanan cəmaat var ki, heç məni tanımırdı. Bir də görürsüz, marketə girirəm, bazarlıq üçün məsələn, harasa girirəm. Sən sevməyən var. Hə, şükür Allah, xalq məni sevir, Rüya demiş ki. Sevir, sevir. Nəysə, bir də görürsüz, qadın məni qucaqlayır, öpür, yanındakı yoldaşı da gəlir məni qucaqlamaq. Sonra qayıdır ki, o qədər səni öz evimin adamı bilirəm. İnan, hərdən ağlım çağır. Elə bilirdim ki, elə özümünkisən, səni bağlıma basın. Yani demek istedim ki, kadınlar olan kişiler olmaz. Hiç inan İlham çok çok özür istedim bizi izleyenlerden. Hiç inan mene elə təklifi eləyən de olmaz. Çünkü o kadar mənim xətrimi istəyən var ki, inan maşın sürürəmsə de yolda mesela ya müəyyən yaşda mesela kişi xeylaqlar maşın sürür. Hamı yol verər ya hansısa əlimdə ağır bir şey olar, hamı kömək eləmək istəyər. Elə bir öz əzizi kimi. Heç istəməzlər de mənim adımın yanında başka bir adım olsun da. Evet, doğrudan da. Məli yer hiç istəməzlər. Hərdən deyirlər, saçını o qədər deyəcəksən, deyəcəksən, axırda istəyən olacaq, deyəmə tay. Yox, mən indi arzum var, oğlumu evləndirim, qızımı ərə verim, onların artıq ali məktəb söhbətlərini düzəltdim. Hə, indi uca, məsələn, onu fikirləşə bilərəm artıq ki, bu ailələri də gözüm bircə görsün, onları xoşbaxt edə bilim, sonra nəvələri öz boynuma götürüm. İnşallah, inşallah. O gün də olacaq, aynı aynə. Ömür gedirik. Gedir, uçur gedir, bir vaxt var idi. Allah kismət eləsin, hər ikimizə nəvə. Amin, amin. Bir vaxt var idi, hikmətlə bir həmişə gəlirdiniz, bir əyləşirdiniz. Hə, Hikmət Mirməmmədli, Nailə Mirməmmədli qonağımız, doğrudan da. Amma indi tək oturmuşsan. Amma yenə dedim, insan ölmür. Mən bilirəm ki, sən haradasansa, hikmətin ruhu oradadır. İnan mənə. Bu sözü mən deyirəm və bu günlərdə mən bu sözün dalında dayanıram. Çünki insanların cismi gedir. Amma onların ruhu həmişə daimi yaşayır və onu sevənlərin, sevdiklərinin əhatəsində olur. İnan mənə. Bu şey var. Özün də şükür Allah'a namaz qılırsan. Yəni bilirsən ki, bu şey var. Ən çox sevdiyim bəstələr hansılardır? Deyəcək, hamısı mənim balalarımdır. Hə. Mahnı mənim ürəyim istədiyim kimi təqdim olunursa o mahnını məsələn sevirəm. Aha. Bir də görsən mahnı yarımçıq qalır. Məsələn ya müğənni sarıdan ya aranjman sarıdan. Nədənsə zəif olursa o artıq gözümdən düşür elə bilə o mahnı. Ancaq elə ifaçı var məni düzgün təqdim eləyir. Bax o başqa söhbət. O elə təqdim eləyir ki mən artıq o mahnını sevməyə bilmirəm də. O barədə ki o mahnı məni sevdirir də. Aha. Gəl açıq etiraf elə. Ümumiyyətlə elə olub ki, məsəl üçün pul xatirinə demişsən eşim, mahnını yazım ki, bu başımdan geçir. Ancaq inan, o qədər olub, ancaq elə mahnılarım, bu dəqiqə mənim uşaqlarım mənə baxıb güləcəklər. Elə mahnılar da tutarır olub. Özüm o qədər məhətəl qalım, hayfım gəlib ki, mən bunu axı deyirsən pula görə elədim də, bu oxuyan onsuz da üzə çıxan oxuyan olmayacaq də, yəni elə imkanı yox ki. Vay, hayf o mahanda. Mən necə eləyim ondan dala alınmır? Alınmır da. Ancaq elə də tutur, o mahnı ilə doğrudan da tutur, o adam gedir. Əli yüngüldü də. Hə, o da var. Əldən elə tafot var axı. O da var.
Yani bak bugün hayat günü gündən, saat basa saat değişir ve yani demek istedim ki müasirləşir. İnsanlar xüsusilə də gənclər zamanla ayaqlaşaraq değişir. Bak bu gənclərdə mənfi, müsbət və yaxud da sevmədiyiniz nə var? Sevmədiyin nələr var? Mən ali məktəbdə dərs deyirəm, görürəm tələbələri. Ay sağ Hərdən elə olur kimsə diplom xətrinə institutə daxil olur. Xüsusilə qızlarda bu məndə yəni o reaksiyanı oyadır ki, axır tutub deyirəm ki, ay qızım bu sənə lazım ola bilər. Əgər bunu seçmirsən, da bura daxil olmasan da, ömür nə boydadır, neçin ali məktəb qutaracaqsın? Bunu heç olmasa sənət kimi öyrən ki, adam bilmir axı, tək xoşbəxt olsun, bilmir adam başına nə gələcək. Bu belə. Sonra məsələn, bugün tutaq ki, imtihandaydım, məsələn, bir dənə qız sərt, öz müəlliminə sərt cavab verdi, ya məsələn, qırağdan reaksiya belə alındı ki, elə bil bu qız ailə tərbiyəsi görməyib. Ancaq mən bilirəm ki, onun ailə tərbiyəsi normaldır atası anası. Sadəcə olaraq burada elə bir öz səbrini boğa bilmədi. Fikirləşdim ki, bir anlıq ki, bu sabah ailədə qadın olacaq. Bu sabah qaynanadır, baldızdır, qayındır. Bir söz desələr, bu necə olaraq cavab verər? Bu, əgər adı bir də elementar, bunun səhvi oldu ya bunun səhvi oldu. Onu aşkar eləmək üçün o müəllimin üstündə necə gəlirdisə, danışa-danışa bəkdən. Olur hərdən elə reaksiyası tələbələrin məsələn. Baxıram, fikirləşirəm ki, bu nə olacaq sonra? Elə məsələn, xüsusilə qızlarda məsələn vardı, elə hərəkət ki, bir də görəm, qadın nə cür gözəldirsə, o cür gözəldir. Cavanlıq özü gözəllikdir. Bəli. Bir də görürsünüz, elə giyim tərzi olur, elə məsələn, üz gözünə çəkmək olur ki, onun deyirsən, yaşına uyğun deyir. Bizim də vaxtı böyülər deyəndə biz də fikirləşirdik ki, bunlar da qocalıblar, bizdən nöqsan axtarırlar. Ancaq doğrudan yaş ötdüyücə, məsələn, baxıram, fikirləşirəm ki, o mənim yaşıma çatanda onun üz gözü nə gün də ola bilər də. Bu indidən çəksə, bunu həm sağlamlığına pisdir, həm də pis görünür də. Bu abartılı görünür də. Yaxşı deyil axı. Düzdür. Nə qədər məsələn mənim oğlum var. Mən nə qədər məsələn fikirləşsəm ki, oğluma qız axtarım, mən elə qızı almaram. Təbii. Heç bir ana o geyimdə indikilər geyinirlər. Küçə ilə məsələn dəniz kənarı var, onları ayıra bilmirlər. Düzdür. Yaydı, nə olsun yaydı. Hər şeyin təri var. Nə qədər insan biraz məmmalı olarsa, o qədər cazibədar olar. Bəli. Bax, belə qızlara məsələn, fikirləşirəm, bizim vaxtımızda belə şey yox idi də. Hərdən elə fikirləşirəm, valla doğrudan düz deyilmişlər yaşlı. Doğrudan. Ya da oğlan uşaqlarına baxıram məsələn. Görürəm ki, onların hərdən elə xasiyyətləri olur ki, ay Allah, şükür mənim oğlanlarımda yoxdur. Bacardığım qədər onu tərbiyə edirəm. Xüsusilə müğənni oğlan uşaqları ilə işləyəndə çalışıram onlara ilk növbədə özlərinə aparmaqlarını, geyimlərini, davranma, hərəkətlərini, baxışlarını elə düzəldim ki, onların hansı cinsə aid olduqları məlum olsun. Mütləq altından qara xətlə xət çəkilsin, qırmızı xətlə daha doğrusu. Bacardığım qədər. Çünki mən müğənni ilə işləyirəmsə, mənim familiyam çəkilirsə Mir Məmmədli. Bu deməli onun nəinki musiqisində, mahnısında olmalıdır, onun vitfasonunda da olmalıdır da. Nə cürsə çıxır səhniyə, mənim mahnımı oxumağa əzilib büzülməsin, kişi də kişi yəni görkəmi olsun. Olur elə oğlanlar fikirləşirlər ki, onlarda şüuraltı belə olur da. Özüm müəlliməm, pedagogum 34 ildir bilirəm. Məsələn, qızlarda fikirləşir ki, əgər mən müğənni olacağımsa, deməli mən ailə həyatı qurum, boşanım, sonra olum müğənni. Ya oğlan fikirləşir ki, deməli mən öz məzhəbimi, dinimi ya dəyişim, ya giyimimi dəyişim, ya belə eləyim, ya elə eləyim ki, mən müğənni olum. Deyirəm, bax, mən sənin anam. Anası da bir de görsen yanımda olur. Ben senin anam. Ben belə istemiyorum seni görürüm. Ben çünkü görürüm ki, sen aile terbiyesi anandan görürüm. Mesela ya bacısı, kardeşi. Sen müğənni olacaksan, sen o biri kardeşinden niye fərqlənirsin? Onun kimi giyin. Adi giyimdə giyin. Sen adi ol. Axı, qədimdə belə şey olmayıb axı. Sənə də kostüm giyilir. Bəli, bəli. Tək o kimi görünürsən, şükür Allah. Bəli, normal de giyin de. Yani normal surətdə giyin, çıx səhniyə. Bu o demək deyirsən, dəyişməlisən. Müasir geyimlərlə olsun. Ola bilər. Nəyinsə qata bilərsən. Ancaq rənglər bir də görürsən, elə rəng olur ki. Yəni elə olmasın ki, qırağdan bir də görürsünüz, mən həmişə bunun davasını eləmişəm. Öz ətrafımda, məsələn, kimləsə oturanda bir məclisdə zatda. Məsələn, fikirləşirlər ki, sözün şov biznesdə, filan kes var, qadın, əşi yox, sizdə təmizi ola bilər, ya sizdə, məsələn, abırısı ola bilər. Ancaq inanın, elə məsələn,
adam tanıyıram ki, üzdə deyil, show business adamı deyil. Ancaq o qədər məsələn özünü elə aparır ki, heç bunlar yalandır. Show businessin adı çıxıb, show business üzdədir, görükür. Amma elə adamlar var ki, heç görükmür, amma elə şeylər eləyir ki, yalnız eşitsin, başını tutur. Sadəcə olan bunların dilində var da, hər nə var. Show business yazığın adı bədnam. Əsl sənəti olan sənətçilər, əsl səsi olan, bu günləri onlar yenə də gündəmdədir və bu günləri onlar necə bəzəksiz, düzəksiz hələ onların səsi gələndə yenə də bəzdir. İnanın ki, nə qiyim qalacaq, nə məsələn, hətta eləsi olur ki, heç üzü, gözü yadda qaldı. Bəli. Ancaq onun sənəti qalır, sənəti qalır. Bəli. Hə, bu bir yaxşı sualdır, ancaq mən bilirəm ki, buna sən yox deyəcəksən. Tənhalıqdan qorxursan. Mən niyə qorxmalıyım tənhalıqdan? Əvvəla, şükür Allaha, Allah birini apardısa, birinin əvəzinə verdi. Ələkbər anadan oldu. Mən onu bilirəm, bu ona aid deyil. Ümumiyyətlə, məsəl üçün, oğlu evləndirdin. Gəlin oğlu, indiki gəlinlər də vırır oğlu, qoltuğuna çıxır gedir. Mən elə gəlin seçməyəcəm ki, daha doğrusu seçəcəyəm ki. Hələ, səndən mini olsun ha. Seç handa bir yaxşını, oğlun da nə qədər yaxşı olursa olsun, İlan ki, girdi oğlunun qoynuna, artıq nailə, əlvida, qudubay, dəsvidaniya. İnanmıram, heç cür inanmaq da istəmirəm. Allah məni o qədər sevir ki... Ay Allah, sənə qurban olum, 10 il bundan qabaq bunda bir çəkmişəm. Nə bilim, necə, 12 il, 13 il bundan qabaq bir çəkmişəm. Və 5-6 il bundan qabaq bir çəkmişəm. İnşallah, bu yaxınlarda da, Allah canıma deyim, onsuz ha, etiraf proqramı... Bir 10 ildən sonra da. Etiraf proqramı... Santa Barbaradır, əzizim, gedirik, fırlandı. İndi 10 ildən sonra baxarız. Özəki ildən ilə, gündən günə də maşallah dəbdə olur. Reytingi var, tamaşaçısı var, baxılır, sponsoru sevir. Hamı tamaşaçıları rəqbətin qazanır və bunun da arxibi silinməzdir. Hər bir şey olanda gətirir, arxibi qoyuruq, deyirik, Allah, bax. İndi də qoy gəlinin gəlsin, ondan sonra danışarıq. Nə deyirəm ki? Mən uşaqlarımı elə böyüdürəm ki, yaxşı, yaxşı, sən orada bir əkizlərin taktikası var. Sən böyüt qadan alın, bizim böyüt, elə xasiyyətimiz yaxşı. Var ki, biz hərdən elə onlara bir, nə deyirlər, inyeksiya vırdırırıq ki, hərdən. Ki o onda ömürlük qalsın, o ailəyə bağlı olsun. Yaxşı, nə deyirəm? Mənim qızım da, oğlum da gözü ilə görüblər ki, mən nə cür, hər cürə çapaladım ki, bunun əskəri, bunun nə bir institutu, bunun nə bir institutu, bunun oxumağı, bunun müəllim tutmağı. İndi də oxuduram, elə oğlum tutarım. İndi də kurslara əlavə gedir ki, qoy heç yerdə Mir Məmmədin familiyasına görə hörmət olunmasın, savadına görə hörmət olunsun. Yəni, bunu görən uşaq, evlad, mən inanmıram ki, onlar məni haçansa tək qoysunlar. Aha, yaxşı, nə deyirəm? Nəvələmi götürüb saxlayın. Allah, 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 onda nəvələri önləyən qalarsan inşallah. Baxarsan da, nə deyirəm? Baxaram da. Hə, yaxşı, nə deyirəm? Yaxşı, çox mənəm-mənəm deyən elə analar olub. Mən demirəm, onu arzulamıram. Allahdan arzum budur ki, qarşıya yaxşı gəlin çıxsın. Qarşıya yaxşı kürəkən çıxsın. Onu arzulayıram. Amma, Nailə, yəni zaman dəyişir. Bunu da nəzərdə tut. Axı, səni kimi gəlinlər bu dəqiqə yoxdur. Sənin qaynanan kimi qaynananlar yoxdur. Və səni kimi də qaynana yoxdur. Artıq get-gedə bunlar qıtlaşır. Gəl, açıq itiraf edək. 6 il bundan əvvəl də, məsələn, mən inanmazdım ki, bugün mən belə möhkəm qadın ola bilərəm. O xarakter deməli məndə var, onu bacardımsa, o çətinliyi... Bacardınsa, bunu da bacaracaqsa. Əsr rəfiqə, əsr dost kimlərə deyirsən və əsr rəfiqən, əsr dostun varmı? Yoxdur. Aysa, o bu gözəl. Həyatdan ən böyük uğurunuz nəyi hesab edirsən? Uğurlu? Uğur. Həyatda. Mənim uğurum nədir həyatda? Mənim olmayacaq ki, sənin olacaq da. Yəni, yaradıcılıq uğuru deyil. Ümumən. Ümumən, bəli. Ümumən evlatlarımdır. Aysa, aysa. Xasiyyətində nəyi bəyənirsən, nəyi bəyənmirsən? Açıq etiraf edin. Bax, bəyənirəm onu ki, dediyim kimi də. Hər şey dəqiq. Ancaq bəyənmirəm onu ki, ürək yumuşaqdır, ürəyimi düzəldə bilmirəm də. Bir də görsən, gəlin, məsələn... Ürəyi düzəldmək istəyirsən. Yox, bilsənlə barə də, bax, görürlər də mən halallıqla da bacardım, bunu buna calıyıram, bunu buna. İndi hamı elə bilir ki, görürsən, biz... İndi mən, bax, dolandığım nədir mənim açığı? Pensiya alıram. Şok-şok etiraf. İnstitutdan maaş alıram. Tələbələrimlə dolanıram. Hədir. Bacardığım qədər tələbələrim var. Onlarla dolanıram. Buna öyrədirəm, ancaq canımı qoyuram. Bilirəm, doğru sözsüz. Ondan mən onu çıxarda biləcəyimsə, onun birinci məşqdə artıq bilirəm ki, bacaracaq. Bu, mənim bacardığım bir işdir. O, səndən alınar.
Bu yaxında deməli oktyabr ayında inşallah. Axır ki. Bunu qardaşıma deyirəm də. Axır ki. Şükür Allah'a, teslimi qurursan, konsert verirsən. Yox. Hə. Ondan da yaxşı bir şey deyil. Deyil də, nədir? Oktyabr ayında inşallah oluram sənətşünaslıq üzrə fəlsəfə doktoru. Maşallah. Bunu müdafiə eləyim. Maşallah. Sonra professorluğa inşallah. İnşallah, inşallah, inşallah. Bax, mənim amalım ona layiqsən. Ona layiqsən. Sən onsuz elə eləməmiş professorsan. Açığı deyim. Çünki niyə görə ki bir bir doktor, bir adicə bir insan, bir bəstəkar, bir hansısa bir sənətin sahibi əgər neçə dənə tələbələr yetişdirirsə, neçə dənə yetirmələr yetişdirsə və yüzdə olan onlar olsa artıq o professordur da, doktordur da, hamısıdır. Sənə uğurlar arzulayıram. Sağ ol. Sənə can sağlığı arzulayıram. Mənim bacım, sən günlə gəldin. Mən də səni günlə yola salıram. Ağ çiçəyimdən bildilər ki, bu günləri Nailə xanım Mirməmədli, gözəl bəstəkarımız bizə qonaq gələcək. Onun üçün də bax bu gülləri gözəl bağladılar ki, dedilər Nailə xanım onsuz da gözəldir. Sağ olsun. Bu gülləri əlində tutanda daha da gözəl olacaq. Ağ çiçəyimin adından bunu sənə hədiyə edirəm. Çox sağ ol. Və sənə uğurlar arzulayıram. Çox sağ ol. Balalarıma uğurlar arzulayıram. Nailə, Allah səni çox imtihana çəkdi. Amma bu imtihanlardan da alnı açıq, üzü ağ çıxdın. Allah bundan belə səni imtihana çəkməsin. Bundan belə balaların, nəvələrinə baxasan, fəxr eləyəsən. Və Allah sənin ruzunu həmişə versin, verəcəkdir. Çünki niyə görə sənin nə varsa gözlərindədir. Mən səni çox istəyirəm. Gələndə öpmədim, amma indi öpəcəm. Sağ ol, qadasım. Sağ ol. Allah sənə kömək olsun. Çox sağ ol. Allah bu telekanala uzun ömürlü olasınız. Amin. Elə başınızın üstündən Vaqif mənim əsiyi olmasın. Amin. Elə hamınız şahidi olasınız bu didiklərini görəsiniz. Amin, bəli. Hamınıza da mən baxım sevinim həyatına. Çox sağ ol, qarşılıqlı da. Öpürəm bu kanalında qapısı, pencərəsi həmişə sənin üzü açıqdır, qadasını alım. Çox sağ ol, var olasan. Gəldiyin üçün öz dərin minnətdarlığımızı bildirir. Çox sağ ol. Sağ ol. Sağ ol. Sizə isə deyirəm, sağ olun. Əziz tamaşaçılar, var olun. Qoy Allah sizi qorusun və Azərbaycanımızı, Azərbaycanlılarımızı Ulu Tanrı öz qanadının altında saxlasın. Hər bir valideyn öz evlatlarına baxsın, yarısın. Sağ olun, salamat qalın. Qoy Allah sizləri qorusun. Gələn həftə görüşənə qədər.